bir neçə gündür sosial şəbəkələrdə hər kəsi kövrəldən görüntülər yayılıb. Görüntülərdə Uçqar kəndində yaşayan ata qızını məktəbə aparmaq üçün körpü olmadığından çayı keçərkən onu kürəyində aparır. ATV kanalında yayımlanan Bizimləsən verlişi həmin ata ilə övladını studiyaya dəvət edib. Ata bala efirdə olarkən hər ikisi danışıb bağlayıblar. Təmaşalılar da kövrək anlar yaşayıb. Belə ki, övladı atasının çəkdiği əziyyətə görə utandığını deyib. Mən dərslərimi yaxşı oxuyuram, oxumalıyam da ataM üçün. Onun əziyyəti böyükdür. Ata məni çiyininə alanda bu məni incidir. Ata məni hə dəfə çeyninə alanda düşünürəm ki mən ona ağır yükəm. Atası isə bildirib ki, 2006-cı ildə yaşadıkları evə köçüb və müəllim işləyir. 2006-cı ildə bu kəndə köçmüşük. Yaz, payız və qış aylarında mən qızımı çeynimdə daşıyıram. 2014-cü ildən bu günə kimi övladımın körpüsü olmuşam. Xahiş edirəm yolumuz düzəlsin. Yoldaşım övladım üçün çətinlik olmasın.